Sabahtan ölkəmizdə Azərbaycan-Türkiyə birgə hərbi təlimləri start götürür. Müdafiə Nazirliyinin məlumatına görə, Azərbaycanla Türkiyə arasında hərbi əməkdaşlıq haqqında sazişə əsasən, illik plana uyğun olaraq ölkəmizdə hər iki ölkənin quru qoşunları və hərbi hava qüvvələrinin iştirakı ilə geniş miqyaslı döyüş atışlı taktiki və taktiki uçuş təlimləri keçiriləcək. Birgə təlimlərə iki ölkənin ordularının şəxsi heyəti, zirehli texnikası, artilleriya qurğuları və mina atanları, həmçinin hərbi aviasiya və hava hücumundan müdafiə vasitələri cəlb ediləcək. Plana əsasən təlimlər avqustun 1-dən 5-nədək quru qoşunlarının da cəlb edilməsi ilə Bakıda və Naxçıvanda, hərbi aviasiya vasitələrinin iştirakı ilə isə iyulun 29-dan avqustun 10-nədək Bakı, Naxçıvan, Gəncə, Kürdəmir və Yevlax şəhərlərində keçiriləcək. Qeyd edək ki, ötən gün təlimlərə hazırlıq çərçivəsində iki qardaş ölkənin dövlət bayraqlarının dəyişmə mərasimi keçirilib. Türkiyə Silahlı Qüvvələrinin şəxsi heyət və hərbi texnikaları Naxçıvana gəlib. Şanlı Türk bayrağını öpüyor ve teslim ediyorum. Şanlı Türk bayrağını öpüp kabul ederim. Ecdatlarımızın baş üzerinde dalganlam. Şanlı Azerbaycan bayrağını öpüp kabul veririm. Şanlı Azerbaycan bayrağını öpüyor ve teslim alıyorum. Naxçıvanda hər iki ölkənin quru qoşunları və hərbi hava qüvvələrinin iştirakı ilə birgə geniş miqyaslı döyüş atışlı taktiki və taktiki uçuş təlimləri keçiriləcək. Birgə təlimlərə iki ölkənin ordularının şəxsi heyəti, zirehli texnikası, artilleriya qurğuları və mina atanları, hərbi aviasiya və hava hücumundan müdafiə vasitələri cəlb ediləcək.